Heç kim əsir deyil ki, müharibə dövründə dövlət başçısı İlham Əliyev xalqı hər zaman vəziyyətlə bağlı məlumatlandırıb, beynəlxalq ictimaiyyətə qarşı açıq fikirli olub. Bir sözlə, niyyəti də, məqsədi də açıq-aşkar ortadaydı. Paşinyan Azərbaycana qarşı 7 şərt irəli sürəndə Prezident İlham Əliyev bu şərtləri rədd etdi və cəmi bir şərt irəli sürdü. İşğala son qoyulmalıdır. Beləliklə, Azərbaycan Ermənistanın təxribatlarına torpaqları işğaldan azad etməklə cavab verdi. Müharibə bitəndən sonra da Prezidentin əvvəlcədən söylədiyi kimi şəhidlərin siyahısı açıqlandı. Bununla da qarşı tərəf Azərbaycanın gücünü gördü. Bu bir siyasətçinin əslində dürüstlük obrazıdır, doğruluq obrazıdır və eyni zamanda bu bir siyasi liderin həm ölkə daxilində olan dərin etimadını şərtləndirən davranışdır, həm də Azərbaycan Prezidentinin beynəlxalq münasibətlərdə məhz dövlətin adından davranışlarında bu etimadı qazanmasının əsas şərtlərindən, göstəricilərindən biridir. Ermənistan rəhbərliyi isə həm xalqını, həm də beynəlxalq aləmi aldatdı. Baş nazir Nikol Paşinyan xalqını məlumatlandırmadığına görə noyabrın 10-da üçtərəfli bəyanatın imzalandığı zaman Ermənistan ictimaiyyəti sözün əsl mənasında şok yaşadı. İşğalçı Ermənistan işçilərini gizlədibdir. Öz yalancı ordusundan mifik bir obraz düzəltməyə davam edibdir və nəticə bəlli olanda, yəni noyabr ayının 10-da artıq üç tərəfli bəyanat imzalananda bəlli olub ki, Ermənistan artıq kapitulyasiya aktına imza atmağa məcbur olubdur. Ona görə də hazırda Ermənistanda bu kataklizmlər yaşanır və eyni zamanda beynəlxalq təşkilatlar da şoka düşüblər ki, əgər döyüş prosesləri bu şəkildə gedirdisə, bəs necə olur ki, birdən-birə qəfildən kapitulyasiya aktı ortaya çıxdı və Ermənistan bunu dərhal qeydsiz şərtsiz qəbul etdi Azərbaycanın diktə etdiyi şərtləri. Ermənistanın Gəncədə, Bərdədə, Ağcabədədə və digər ərazilərdə mülki əhaliyə qarşı törətdiyi hərbi cinayətlər artıq sənədləşdirilir. Bu istiqamətdə zəruri addımlar atılacaq. Qadağan olunmuş hərbi sursatlardan istifadə beynəlxalq humanitar hüququn çoxlu sürətə pozulması anlamına gəlir. Ermənilər dinc əhaliyə divan tutmaqla bərabər eyni zamanda azad etməli olduğu kəndləri, şəhərləri dağıtmaqla, viran qoymaqla, evləri yandırmaqla, ağacları kəsməklə, heyvanları öldürməklə belə bir vandal hərəkətlərə bütün dünya şahidlik etdi. Azərbaycanın tam hüququ var ki, bütün bunlarla əlaqəli Azərbaycan Baş Prokurorluğu cinayət işi qaldırır, bütün hüquqi prosedur məsələləri özəlliyini tapır və Azərbaycan BMT-nin Təhlükəsizlik Şurasında məsələ qaldıraraq prokuror təyin edə bilər və artıq konkret bu məsələ ilə bağlı beynəlxalq məhkəmə vasitəsilə Ermənistandan təzminat tələb edə bilər. Və belə bir faktlar var, presidentlər var, biz bilirik ki, İraq-Küveyt məsələsində İraq-Küveytə böyük miqdarda təzminat ödəyib və belə məsələlər beynəlxalq müstəvidə özəlliyini tapır. Bizim də bu hüququmuz var və bu hüququmuzu da saxlayırıq. Azərbaycan tərəfi də Ermənistan cəmiyyəti də bütün məsuliyyətin Nikol Paşinyan rejiminin üzərinə düşdüyünü bildirir. Çünki Paşinyan hakimiyyətinin təxribatçı hərəkətləri və bəyanatları danışıqlar prosesini məhv etməklə müharibənin başlanmasına səbəb oldu. Halbuki məsələ Azərbaycan prezidentinin dəfələrlə təklif etdiyi kimi sülh yolu ilə həll oluna bilərdi. Bundan sonra qalır Ermənistanın təcavüzkar əməllərinə hüquqi qiymət verilməsi.